Əsas can sağlığıdır. Sağlam qidalanma buna kömək ola bilər. Bu dəfə sualımızı dietoloq Lalə Mahmudova cavablandırır. Gündə nə qədər su içmək doğrudur? Su zəhərlənməsi deyə bir şey də var, unutmayaq. Yəni, su faydalıdır deyib, çox içməyək. Nizami Gəncəvində hətta bundan bağlı çox gözəl bir kəlamı var. Bir inci saflığı olsa da suda, artıq içiləndə dərd verər o da. Biz su zəhərlənmələrinə yayda yox, daha çox qışda rastlaşa bilirik. Çox su içmək də zərərlidir, bəli. Onu etməyimizə ehtiyac yoxdur. Yay aylarında sürətli tərləmə və su itkisi yaşadığımıza görə 3-4, hətta 5 litrə qədər su içmək olar. Bu sizin təbii ki də çəkinizə görə asılıdır. Amma qış aylarında 1 litr yarım, 2 litr yarım su miqdarı ümumi bir şəkildə bir insan üçün yetərlidir. Onun ehtiyaclarını qarşılayır. Amma daha dəqiq spesifik soruşursunuzsa, çəkiniz artıqdırsa, daha artıq içə bilərsiniz. Amma çəki başına, yəni kilogram başına, günlük 20-30 milli kilogram başına elədiyiniz hesablamadan əldə etdiyiniz rəqəm sizə günlük su ehtiyacınızı göstərəcəkdir təxmini. Misal vermək lazım olarsa, kilogram başına 30 millidən hesablasaq, 60 kilogramlıq bir insan minimum 1800 2 litrə yaxın su istifadə etməsi tövsiyə olunur.